Mütləqdir axı. Mütləq. Qorunacaq var. Bir də axı bir dənə belə bir hədis var. Bazara girəndə xüsusi bir zikir var, dua var. Milyon savabı var. Axı o gəlib hədisdə bəzi hədislərdə var belə. Kim bazara girəndə bu zikri deyərsə, o necədir o məşhur zikir? Lə iləhə illallah, vahdəhu lə şərikə lə, ləhul mülk və ləhul həmd, yuhyi və yumit, və huvəl hayyu lə yamud, biyədihil xeyr, və huvə alə kullu şeyin qadir. Kim deyərsə, ona milyon savab yazılar. Milyon günahı silinər. Milyon dərəcəsi qalxar. Bu hədis münkar hədisdir. Yəni, zəif hədisdir. Bu hədis əməl olunmur. Hətta bəzi alimlər deyiblər ki, lə aslə ləhu, əsli yoxdur. Yəni, uydurmalar sırasına salıblar bu hədisi. Belə hə, münkar hədisdir, münkar hədis. Necə, Əbu Hatim deyir hədis alimlərindən. Əli ibn Əl-Mədini, rahimahullah, böyük mühəddislərdən olub. Deyiblər ki, hədəl hədis münkar, münkar hədisdir. Və bir çox mühəqqiqlər, hədis alimləri, məsələn, ibn Rəcəbdir, Daraqutnidir, hətta ibn Qeym, rahimahullah, bu hədislərə deyiblər ki, bu hədis zəifdir, axı. Bəli, zəifdir. Yəni, belə fərqləndiriblər. Şiddətli münkar deyənlər var, Əbu Hatim kimi, Əli ibn Əl-Mədini kimi. Yüngül, ondan biraz yüngül, məsələn, zəifdir. Zəifdir, əməl olunmur. İbn Qeym kimi, İbn Rəcəb kimi, Daraqutni kimi, Buxari kimi. Hətta müasirlərdə Şeyx İbn Baz, rahimahullah, Ləcnə bu fətvanı verib. Bu da deyilir ki, hədis zəifdir. Yəni, bu hədis əməl olunmur. Belə hədisləri yaymaq düzgün deyil insanlar içərisində. Yayırlar belə hədisləri. Sən də baxırsan belə, deyilsən, bazarda işləyən milyon axı. Milyon savab. Milyon günah silinir, milyon dərəcə yayırlar. Məsələn, baxırsan ki, hədis zəif hədisdir. Ona görə yayanda səhih hədislər yayma lazımdır. Adam yeyib bazarda işləmək istəyir. Adam yeyib bazarda işləmək istəyir, əhsən.